Həmd və şükür o Allaha məxsusdur ki, onun heç bir sifəti digər sifətindən önə keçmir. O, son olmamışdan əvvəldir. Gizli olmazdan əvvəl isə aşkardır. Ondan başqa vahid adlandırılan hər bir şey əslində azdır. Ondan qeyri hər bir əziz zəlildir. Hər bir güclü isə əslində gücsüzdür. Ondan başqa hər bir sahib onun quludur. Hər bir bilikli isə öyrənəndir. Bütün eşidənlər bəzi səsləri eşitməz. Bütün görənlər isə bəzi şeyləri görə bilməz. Allah isə yaratdıqlarını nə hakimiyyətini gücləndirmək, nə qorxu, nə də kömək almaq üçün yaratdı. Onun hökmü qətidir, elmi möhkəmdir və işləri dönməzdir. Bəndələr isə onun qəzəbindən qorxsalar da, yenə də yalnız ona ümid bağlayırlar.